Vizual olaraq incə bel yaratmaq, sadə və effektiv məsləhətlər. Birinci sir: düzgün geyim seçimi. Anvelop donlar və bluzlar beli vurğulayaraq zərif siluet yaradır. Kəmərli modelləri seçin ki, bu zona daha da ön plana çıxsın. Yüksək bel ətəklər və şalvarlar da incə bel və uzun ayaq effekti yaradır. Ay siluetli və kloş ətəklər çanaqlara həcm qatır. Bu da beli daha nəzərə çarpan edir. İkinci vacib məqam rəng və printlərlə işləmək. Bel nahiyəsində tünd rənglər həcmi vizual olaraq azaldır. Üst və alt hissədə açıq və parlaq rənglər isə diqqəti başqa zonalara yönəldir. Şaquli xətlər və naxışlar silueti uzadır və daha incə göstərir. Şaquli zolaqlı və ya tikişli üstlər və bluzlar sınaya bilərsiniz. Aksesuarları da unutmayın. Kəmərlər incə bel yaratmaqda əsas köməkçinizdir. Nazik və orta qalınlıqda kəmərlər bədən xəttlərini vurğulayır. Enli kəmərlər isə kiçik qüsurları gizlədərək beli daha aydın göstərir. Digər geyimlə kontrast yaradan modellər seçin ki, diqqət məhz bu zonaya yönəlsin.